Namaz niyə görə bu qədər mühümdür? Yeganə dəyişilməz gündəlik əmirdir. Biz gündəlik hər gün Allahın Allahlığını namazda hiss edirik. Vacibdir də hara getsə. Bir xristiyan keşiş danışırdı ki, müsəlmanlar ona görə Allahlarını itirmirlər ki, gündəlik əmrləri var. Dey bizdə yoxdur o şey. Gündə hər gün əmr gəlir olaraq ən azı 17 rəkat namaz. Ona görə bizim Allahla tanışdığımız namazdan başlanır. Namaz əmirdir. Öz əvvəldən hikmətini də bilmək olmaz. Birisinin hikmətini biləndə ona başqa üzrəm verirsən. Namazın ki, hikmətini tam bilmək olmaz əvvəldən. Niyə rüku, niyə səcdə, niyə bu söz, niyə bu, niyə başımı çevirməyim, niyə filan? Onda desən ki, mənə mə, məlumdur. Mən əmr eləmsən deyə deyirəm. Əmr eləməsən deyə deyirəm. Deyir 7 yaşdan namaz qıldır osa deyir, 7 yaşda uşaq nə bilir ki, namaz nedir? Mən ondan əvvəldə demişəm. 7 yaşda uşaq nə bilir ki, təhsindir. Nəbər, nə bilir, niyə durğuzuşsan səhər uşaq? O yatıs uşaq nə başa düşür təhsilinə? Çox təhsilin əhəmiyyətini başa salamsan, getsin oxusun, öyrənsin, məsələn 15 yaşa çatanda özü başa düşəcək. Amma mən də anlatmağa ihtiyar, 7 yaşdan dur dərsə və get və salam. Bir oturub fəlsəfəsasans, oğlum elmin əhəmiyyəti bu başa düşmürsə sən də danırsan. O hələ hərfi öyrənir. Onu məcbur edəməzsən. Deyil 7 yaşdan dur namaz qıl. Zorla döyə-döyə yox, təşviq eləyin. 7 yaşdan. Nə başa düşür, qoy başa düşməsin. Amma əmr alsın indidən. Ruhunda bir zəmin yaranacaq. Namaz özü başa salacaq ona namaz nə üçün? Bir və sən başa salasa ona başı. Bir o tədrizən qıldığızın namaz özü sirrlərini açacaq ona. Artıq 1 yaşa çatanda namaz özü deyəcək mən nə üçünə. Qoy evər başa düşmədən ibadat eləsin. Sadəcə əmr kimi ibadat eləsin. Ona görə də əssalat əmudud-din. Namaz dinin sütunudur. Çünki